Hayatımın seyfeleri ve yenə dəniz sahilindeyim, seni gözləyirəm, geləcəksən mi? Sakit əsən külək seni mənə gətirəcək mi? Qumlara yazdım sevgimizi silinməz. Ağaca cızdım adımızın baş hərflərini bilinməz. Mavi dəniz dalğalandıqca, qağaylar sənə olan sevgimi pıçıldayırlar hər yer. Dinlə sevgilim, duy səsimi nə olar, bitməmiş bir hekayəmdəsən. Dalğadasən, qumdasən, ağaçdasən, dənizdəsənsən, gözlərim sənə həsrət, bu dəli sevdam sənə həsrətdir. Yenə səma ağlayır, ulduzlar ağlayır, ürəyim ağlayır sən deyə, mən sahildəyəm. Bircə sən yoxsan, kaş deyə bilsəm sevgimi, kaş bir işarə ilə varlığımı hiss etdirə bilsəm, nəfəsini çiyinlərimə çəkə bilsəm, qoxunu duya bilsəm, kaş saçlarını dağıdaraq başımı oxşaya bilsəm. Kaş sevgilim, heç bir zaman sənə etiraf edə bilmədiyim sevirəm kəlməsini gözlərinə baxaraq söyləyə bilsəm. Qorxmadan, çəkinmədən, hər şeyi unudub, kaş əllərindən tutub sənlə gedə bilsəm. Kaş sevgilim, kaş ki, mən də səni çox sevirəm sözünü sənə etiraf edə bilsəm. Gecikmiş sevirəm kəlməsini kaş indi yox, öncədən söyləsəydim. Bağışla məni sevgili, bağışla. Bilirəm günahım böyük, bilirəm məni əsla bağışlamayacaqsan. Bilirəm baharım da, yazım da sənlə qış oldu. Bilirəm günəşim də sənlə qaranlıqda yox oldu. Bilirəm sevgili, bilirəm ki həyatım sənlə son nöqtəsini qoydu eşk kəlməsinə. Sənin cismin yox, amma bilirəm ki ruhun məndədir. Sözlərin dilimdə, pıçıltın qulağımdadır. Bilirsən sevgili, bu yaşamam üçün yetərdir. Sənsiz həyatı, sənin xəyallarınla yaşamaq bəs edirmə. Yenə indi ayrılıram sən olan dənizimdən. Yaxında dönəcəm yanına sevgilim. Səni dənizə, dənizi isə Allaha əmanət edirəm. Sağ ol sevgilim, sağ ol sevgilim, sağ ol sevgilim. Vüsallı bağışım.